vaxtınız xeyir. ATV Xəbərin 12 buraxılışını təqdim edirik. Studiyada Aydan Şəliyevadır. Əvvəlcə anonslara nəzər salaq. Prezident İlham Əliyev Zabuq sakinləri ilə görüşdü. Qrup yaradan xalq. Ermənin 30 il dağıtdığını biz 2 ilə artıq qururuq, qurmuşuq. İnsanlar qayıdıblar. Biz öz torpağımızdayıq. Rusiya Ukrayna şəhərlərinə qanadlı raketlər atdı. Rumıniyada yanacaq doldurma məntəqəsində güclü partlayış baş verdi. Ölən və xəsarət alanlar var. Güclü yağış Göyçayda bir sıra fəsadlar törətdi. İndi isə ətraflı. Cəmi 8 ay ərzində Laçın şəhərini qurub yaratmağımız xalqımızın həm istedadını, həm də iradəsini göstərir. Eyni zamanda onu göstərir ki, bu torpaqların sahibləri bizik. Bu sözləri Prezident İlham Əliyev Laçın şəhəri günü münasibəti ilə keçirilən bayram tədbirində səsləndirib. Dövlət başçısı Laçından bir sıra mühüm mesajlar da verib. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Gün gələcək bayrağımızı Laçında da ilhalandıracaq. Dediyimiz gün nəhayət gəlib çatdı. Doğma torpaqlarımızda şəhərlərin azad edilmə günlərini qeyd edirik. Dövlət başçısı və birinci xanım Həkəri çayının sahilində keçirilən Laçın şəhəri günü bayram tədbirində iştirak ediblər. Prezident çıxışı zamanı bir sıra önəmli məsələlərə toxunub. Bildirib ki, Laçının işğala məruz qalması həm Laçınlılar üçün, həm də bütün Azərbaycan xalqı üçün böyük faciə idi. Bugünsə biz doğma torpağımızda qürurla yaşayırıq. Laçın şəhərini cəmi 8 ay ərzində qurub yaratmaq xalqımızın həm istedadını, həm iradəsini göstərir. Eyni zamanda onu göstərir ki, bu torpaqların sahibləri bizik. Ermənistan 30 il ərzində torpaqlarımızı işğal altında saxlayıb, azad edilmiş ərazilərə hər gələn insan öz gözləri ilə erməni vəhşiliyinin təzəhürlərini görür. Əgər bu torpaq onlara məxsus idisə, nə üçün şəhərlər, kəndlər viran qoyulur? Nə üçün bütün tarixi abidələr dağıdılır? Onlar da bilirlər ki, gec-tez biz gələcəyik. Biz də bilirdik ki, gec-tez biz gələcəyik. Ermənistan əzəli torpaqlarımızda illərlə hərbi cinayət törədərək qanunsuz məskunlaşma aparmışdı. Xarici ölkələrdən, yaxın şərqdən erməniləri dəvət edərək azərbaycanlıların evlərində yerləşdirmişdi. Dövlət başçısı bildirdi ki, bu qanunsuzluğa dünya sussa da, haqq və ədalət bizim tərəfimizdədir. Biz həm döyüş meydanında, həm də siyasi müstəvidə gücümüzü göstərərək tarixi zəfəri çalmışıq. Bu ilin aprelin 23-də Laçın rayonunda Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsi qoyulmuşdur. Bir daha iradə, cəsarət, öz gücünə əminlik nümayiş etdirərək biz bunu etdik. Nə qədər bizə təzyiqlər oldu, nə qədər hədə qorxular oldu, bugün də davam edir. Bugün də müxtəlif beynəlxalq təşkilatlar çərçivəsində Ermənistan və onun arxasında dayananlar bizə qarşı müxtəlif fitnələr ortaya atırlar. Heç bir şey bizi yolumuzdan döndərə bilməz. 23 aprel bizim ərazi bütövlüyümüzün tam bərpası deməkdir. Sərhəd buraxılış məntəqəsinin qurulması ərazi bütövlüyümüzün tam bərpası deməkdir. Bugün artıq dirçələn Laçın, dirçələn Qarabağ, dirçələn Şərqi Zəngəzur bizim gücümüzü göstərir. Göstərir ki, bizim xalq güclüdür və biz istədiyimizə hər zaman nail oluruq. Yaşasın Laçın, yaşasın Azərbaycan. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zabuq kəndində görülmüş işlərlə tanış olublar və burada kənd sakinləri ilə görüşüblər. Zəfərlərimiz bu, bayrağımız biz olsun. Nənə, sağ ol. Xoş gəlmiş. Sağ ol. Allah sən də xoş gəlmiş. Allah sən şanı sağ eləsin. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Mələmətim gibi içine çıkmıyor. Mənim olduğum otağım diyor. Mənim ölen oğlunu yol dışı. Teşkil edersin.
Mehriban hanım ne lazımsa onu halledilir. Kurban olmuşsunuz. Allah sizi korusun. Oğlu rahmete gidiyor. İstiyor ki onun oğlu, uşağı, ailesi buna yakın olsun. Gelsinler buraya. Ha, gelsinler buraya yakın olsun. Gelsinler elbette. Kırgalandı. Onlar elbette gelecekler. Siz zabuklar gelecek. Eviniz necə rahatdır? Rahatdır. Her şey yaxşı. Her şey yaxşı. Yaxşıdır. Allah sizə qorusun. Nənənin yaxın qohumları da gələcək. Yəqin ki, bir müddətdən sonra xahiş odur ki, onların da yeri ona yaxın olsun. Onu təşkil eləyək. Bütün zabuqlar qayıdacaq. Yəni, mən şübhə eləmirəm. Biz qrup yaradan xalq. Ermənin 30 il dağıtdığını biz 2 ilə artıq qururuq, qurmuşuq. İnsanlar qayıdıblar. Biz öz torpağımızdayıq. Burada əzəli Azərbaycan torpağı olur. İndi işğal dövründə hansı eybəcər ad verirsən ver, onun əhəmiyyəti yoxdur. O ad da onların başına dəydi. Yəni onlarla da geçirəcək. Şükür olan kimi qovdunuz. Sağ olun. Allah. Sağ olun. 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 Laçın şəhəri gününün yadda qalan məqamlarından biri də axşam saatlarındakı atəş fəşanlığı olub. Həmin görüntüləri şərhsiz təqdim edirik. Ukraynanın bir çox vilayətində hava həyəcanı siqnalı verilib. Daha sonra ölkə Rusiya qüvvələrinin raket hücumuna məruz qalıb. Bildirilib ki, Kiyevdə daxil olmaqla bir sıra şəhərlərə qanadlı raketlər atılıb. Paytaxta atılan raketlər hava hücumundan müdafiə sistemləri tərəfindən dəf edilib. Rusiya isə Ukraynanın onlarla pilotsuz uçuş aparatını sıradan çıxardığını açıqlayıb. Bu arada Ukraynaya məxsus 2 döyüş təyyarəsi toqquşub. Nəticədə 3 pilot həlak olub. Bu barədə Ukrayna prezidenti Vladimir Zelenski bildirib. Son 2 gündə İtaliyanın Lampedusa adasına rekord sayda miqrant gəlib. Belə ki, cümə və şənbə günləri adaya 3000-dən çox miqrant ayaq basıb. Miqrantların qəbulu mərkəzinin dolduğu xəbər verilir. Hazırda mərkəzə 4000-dən çox miqrant yerləşdirilib. İtaliya hakimiyyəti gələn miqrantların ölkənin digər regionlarına yerləşdirilməsi üçün tədbirlər görür. Bu məqsədlə adaya hərbi gəmilər və təyyarələr göndərilib. Amerika Birləşmiş Ştatlarının Florida ştatının Jacksonville şəhərində atışma nəticəsində 4 nəfər ölüb. Məlumata görə silahlı şəxs şəhərdəki ticarət mərkəzlərindən birini atəşə tutub. Cinayəti törədən şəxs zərərsizləşdirilib. Polisin bildirdiyinə görə cinayət Afroamerikalıların nifrət zəminində baş verib. Silahlı ticarət mərkəzində məhz Afroamerikalıları atəşə tutub. Rumıniyada yanacaq doldurma məntəqəsində baş verən partlayışlar nəticəsində bir nəfər həlak olub, 50-dən çoxu xəsarət alıb. Hadisə Krividiya şəhərində baş verib. Məlumata görə azı 3 partlayış qeydə alınıb, qaz çənləri və yaxınlıqdakı tikili yanıb. Xəsarət alanlar arasında yanğın söndürənlər və hüquq mühafizə orqanlarının əməkdaşları da var. Hadisə yerinə yaxın yaşayan sakinlər təxliyə olunub. Yunanıstanda son 20 ilin ən güclü meşə yanğınları ilə mübarizə nəticə vermir. Yanğın söndürənlər 8 gündür alovun söndürülməsinə çalışır. Yanğın bəzi yaşayış məntəqələri üçün təhlükə yaradıb. Bu səbəbdən təhlükəli ərazilərdə qalan sakinlər təxliyə edilir. Yanğın söndürənlər 2 gün sonraya proqnozlaşdırılan küləyin yanğını tamamilə nəzarətdən çıxaracağından ehtiyat edir. İTV Xəbər davam edir. Güclü leysandan sonra yaranan sel suları Göyçay rayonunun bir neçə kəndinin sakinləri üçün əsl təhlükəyə çevrilib. Nəqliyyatın hərəkəti çətinləşib, bir sıra iaşə obyektlərinə ziyan dəyib.
İsmail rayonunda yağan güclü leysandan sonra yaranan sel suları Dağatay ərazidə yerləşən Göyçayın Qarabaqqal və Bığır kəndlərinin əhalisi üçün təhlükə yaradıb. Sel suları Qarabaqqal kəndi ərazisindəki zibil poligonunu dağıdıb, ərazidəki tullantılar yaxınlıqdakı Qarabaqqal və Bığır kəndlərinin suvarma arxlarına tökülüb. Nəticədə bu sudan məişətdə istifadə edən insanların sağlamlığı üçün təhlükə yaranıb. Bu obyektlər mənimdir. Obyektdən maşınlar çıxarda bilmədi, canımızı zorla da açıb qurtarmışıq. 5 dənə maşını üçün gətirib bura yola dirəyib 3 nəfər maşının. Maşının avazı da ikisi də oradadır, görürsünüz, bir də obyektin içərisində qalıb. O da mənim zapças dükanımdır, bağlı bütün mallar hər şey içində. Gördüyünüz kimi qapı, bacan, nə varsa hər şeyi dağıdım. Yağan güclü yağışdan sonra dağlardan gələn sel suları nəticəsində Bakı-Şamaxı-Yevlax avtomobil yolunun Göyçay rayonu Qaraməriyəm kəndi ərazisindən keçən hissəsi təmirə bağlanıb. Yüzlərlə avtomobil yolda qalıb. Bir neçə avtomobil yoldakı qalın lil qatında batıb. Sel sularının təsiri nəticəsində 3 avtomobilə ziyan dəyib. Yağan güclü leysan xarakterli yağışlardan sonra gələn sel suları Bakı-Şamaxı-Yevlax avtomobil yolunun Göyçayın Qaraməriyan kəndindən keçən hissəsində yolu hər iki istiqamətə bağlayıb. Sel suları nəticəsində bəzi avtomobillər sel sularının altında qalıb. Hazırda avtomobillərin sel sularının və palçıq qatının altından çıxarılması prosesi davam edir. Güclü sel səbəbindən söz gedən yolun Qaraməriyəm kəndi hissəsindən keçən ərazisində asfalt qatında çökmə və uçmalar olduğundan avtomobillərin hərəkəti üçün təhlükə hesab edilir. Burada maşın düzəltdirirdim. Maşın düzəltdirən vaxtı burada gördüm ki, sel gəldi. Sel gəldi, qabaqdan kəsdi qabağımızı. Sel. Nivinə çıxmaq istədim, gördüm çıxa bilməcəm. Maşını qoydum, qaçdım. Məndən başqa 8-9 dənə maşın idi. Hamısını sel yudu körpüyə qısnadı üçün. Birini apardı, o izə çıxartdı, üçsü də qalıb seyxin içində. Yağışdan sonra yaranan sel suları Göyçayın Yekəxana və Qarayazı kəndlərinə də zərər vurub. Ölən və xəsarət alan olmasa da fərdi evlərə bir neçə iyaşı obyektlərinə zərər dəyib. Hürü Əliyeva, Rəşad Rəşidov, İTV Xəbər, Göyçay. Avtomobil həvəskarları, ekrana yaxın əyləşin. Növbəti sürətimiz ürəyinizcə olacaq. Bu dəfə retro nəqliyyat vasitələrindən danışacağıq. Sözü gedən avtomobillər nostalji hisslər yaradaraq sanki keçmişə səyahət etdirir. İzləyək. Rəngarəng və fərqli modeldə avtomobillər. Birinin fərqli tarixi və hekayəsi olan klassik avtomobillərin Bakıda növbəti sərgisi keçirilir. Hazırda sərgidə 1983-cü ilə qədər istehsal olunmuş avtomobillər yer almaqdadır ki, onlar arasında ən qədim avtomobilin istehsal tarixi 1931, ən təzəsi isə 1983-cü ilə aiddir. Təqdim olunan hər bir avtomobil özünə məxsusluğu ilə seçilir. Sərgi ilk dəfə qatlanır Agif Dadaşov 1962-ci ildən qalma Moskviç markalı avtomobilin onun üçün xüsusi dəyəri olduğunu deyir. Maşın həvəskarıyam. 8 il bundan əvvəl bir həvəs yarandı, istədiyi maşın yığaq. Amma bu bizim uşaqlıq arzumuz idi. Yəni, keçmişdə bizim məhəllədə bu maşınlardan çox olurdu. Bunda bütün gördüyümüz ehtiyat hissələri hamısı təzədir. Bütün ön hissəsi, arxa hissəsi, altı, qruşitil sistemi, hamısı təzədir maşında. Bu maraq atamdan qaldı mənə. Bunu da mən davam eləyirəm. Bundan sonra da inşallah oğlum, nəvəm və ondan sonra da qalacaq. Unikallığı ilə seçilən retro avtomobillər ziyarətçilərin böyük marağına səbəb olub. Ən çox sevdiyim avtomobillər sovet avtomobilləridir ki, öz, necə deyim, orijinallığını qoruyub saxlayıblar avtomobillərin, yəni dəyişikliklər eləməyiblər, o avtomobillər daha çox maraq oyadır insanda. Maşınlar çoxdur, cürbəcürdür, hər kəsin, hər maşının öz yeri var. Amma mən köhnə 011, 03, 02, xarici maşınlar, köhnə Mercedes, BMW də var, onlar da yaşlı. Amma köhnələrin yerini heç nə vermir. Retro maşın sərgisi Azərbaycanda, HDM mərkəzində demək olar ki, ənənəyə çevrilib, hər il keçirilib, mənə qismət oldu bu il gəlmək. Demək olar ki, maşınların hamısı çox, hərəsi bir-birindən yaxşıdır. Yəni ki, demək olar ki, zavod buraxılış kimi qalıb, yəni ki, ştraslar maşınları çox yaxşı saxlayıblar. Qeyd edək ki, Avtomobil Federasiyasında tədbir üçün qeydiyyatdan keçmiş klasik avtomobillərin avqustun 27-sində paytaxtın mərkəzi küçələrində yürüyüşü də keçiriləcək. Bənövşə Nazimqızı, Namiq Ağayev, Rəhli Rafiqqızı, İTV Xəbər.
Qazax rayonunun Darsalahlı kəndi yaxınlığındakı Avey dağının ətəyində yerləşən Damcılı mağarası. 20-ci əsrin ikinci yarısından burada tədqiqatlar aparılır. Damcılı mağarasının yerləşdiyi dağ müxtəlif tarixi dövrlərə təsadüf eləyən maddi mədəniyyət, arxeologiya və memarlıq abidələri ilə zəngindir. Buna görə də sözü gedən mağarada tədqiqatların aparılması illərdir, fasilələrlə də olsa davam eləyir. Qazax Damcılı mağarasında 2016-cı ildən başlayaraq Azərbaycan Milli Elmlər Akademiyasının arxeologları Tokyo Universitetinin arxeologları ilə birlikdə tədqiqat işlərinə başlayıb. Bu müddət ərzində ərazidən 5000-dən çox eksponat aşkar olunub. Beynəlxalq ekspedisiyanın apardığı arxeoloji qazıntı işləri ardıcıl həyata keçirilib. Qoruq ərazisində müxtəlif dövrlərə aid alətlər, heyvan sümükləri, bitki toxumları dövrü tam bəlli olmayan bir neçə qəbir aşkarlanıb. We've been here to study the Neolithic and Mesolithic. Məqsədimiz mezolit-neolit dövrlərinin keçidini öyrənmək idi. Həmçinin neolit dövründə kənd təsərrüfatının yaranma prosesini tədqiq etmək istəyirdik. Araşdırmalar da göstərir ki, 6000 il əvvəl burada neolit mədəniyyəti mövcud olub. Tədqiqatlar zamanı maraqlı məlumatlar əldə edə bildik. Bütün bunları İngiltərədə çap ediləcək monoqrafiyaya daxil etməyi nəzərdə tutmuşuq. İlk dəfə olaraq burada təbəqələrin ardıcıllığını biz görə bildik. Mezolit, neolit, eneolit, Tunç dövrü və orta əsrlər dövrü. İnsanların bugün olduğu kimi buradan uzun müddət artıq 6500 il əvvəldən başlayaraq davamlı istifadə etdiyini göstərir. Bununla bərabər alt təbəqələrdə orta paleolit dövrünə xas alətləri biz aşkar edirik ki, bu da onu göstərir ki, neandertal tipli insanlar da bu mağaradan təxminən 50 min il əvvəl istifadə etmişdilər. Mağarada aparılan tədqiqat işlərinə maraq göstərənlər arasında gənc arxeoloqlar, tələbələr və tarix-mədəniyyət sahəsində çalışan insanlar da var. Bu ekspedisiyada ilk dəfə iştirak edirəm və son dərəcə bəyəndim. Buradakı yeni tədqiqatlar məni yeni bir məlumatlar əldə etməyə belə deyə şərait yaratdı. Qazax rayonunun keçmiş tarixinə yenidən bir işıq tutuldu və bu ondan ibarət oldu ki, yəni Azərbaycanın lap qədim zamanlardan köklü bir əraziyə, köklü bir tarixə sahib olması bir daha təsdiq edildi. Ərazidə tədqiqat işləri yekunlaşmaq üzrədir. Beynəlxalq arxeoloji ekspedisiya növbəti illərdə qazıntı sahəsini bir qədər genişləndirməyi nəzərdə tutur. Bu il qazıntılar Damcılı mağara düşərgəsində yekunlaşsa da, memorandumun müddətini uzadırıq və memorandumun şərtlərinə əsasən qorğun digər abidələrində arxeoloji qazıntılar gələcək illərdə davam edəcəkdir. Buna misal olaraq Darsalahlı mağarasını göstərmək olar. Qeyd edək ki, Azərbaycanda qədim daş dövrünə aid ilk abidə, Damcılı mağarası 65 il əvvəl aşkarlanıb. 1956-1957-ci illərdə burada aparılan tədqiqatlar zamanı orta paleolit, üst paleolit, mezolit, neolit və orta əsrlərə aid materiallar tapılıb. Ruslan Əhmədov, Aysən Ələkbərova, İTV Xəbər, Qazax. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.